Bilirsiniz ki, bu yaxınlarda, dəqiq olaraq bir ay öncə mən bir challenge başlatdım. Aprelin başlanğıcında artıq bir yaz ayları gəlib, istilər gəlib. Challenge-ımızın şərti çox sadə idi. Hər səhər, bəzilərinə görə 5-də, bəzilərinə görə 6-da, 7-də fərq etməz. Səhər dururuq, evdə olmamaq şərti ilə çölə çıxaraq. Əgər yaxınınızda park varsa parkda, dəniz qırağı varsa dəniz qırağda və yaxud da ki, öz həyətinizdə gəzərək dinləmələr eləyir ingilis dilində. Bir sıra insanlar qoşuldu bizim bu challenge-a. Yaxşı nəticələr də oldu. Hələ də mənə yazanlar var, yeri gəlmişkən bitməyib challenge-ımız 66 günə əhatə edirdi. Bunun da əslində arxasında bir, necə deyələr, elm dururdu ki, biz sizinlə danışdıq ki, bir insan hər hansısa bir vərdiş formalaşdırmaq istəyirsə, ona lazım olan zaman müddəti 66-dır. 66 gündür daha doğrusu. Bunun ilk 22 gündə biz köhnə vərdişlərimizi dağıtmağa çalışacağıq. Növbəti 22 gündə yeni vərdişləri, artıq necə deyərlər, telefonumuza yeni applikasiyalar yüklədiyimiz kimi yeni vərdişi yükləyirik və son 22 gündə artıq bunun bərkiməsi dövrüdür. Düzdür, insandan insana bu dəyişir, amma tədqiqatlar göstərir ki, 66 gün kifayət qədər yetərlidir ki, bir yeni vərdişi qazanaq. Amma bəzən mənə soruşurlar ki, yəni şərtdirmi ancaq səhər tezdəndən işləyək? Dostlar, təbii ki, şərt deyil. Yəni, bu o demək deyil ki, səhəri qaçıran insanlar artıq günorta və axşam saatlarında ingilisdə çalışa bilməz də vaxtı öyrənə bilməzlər. Təbii ki, yəni, yalnız adam var, bəlkə onun doğrudan da vaxtı yoxdur. Lakin, niyə səhər? Bu barədə danışmışam, sadəcə bir video xilasə şəklində dedim ki, qalsın bu səhifəmizdə. Üç səbəbə görə mən səhər durmağı şiddətli şəkildə sizə tövsiyə edirəm. Birincisi ondan ibarətdir ki, belə bir deyim vardı, yəni səhərini necə açarsansa, günün qalan hissəsi o şəkildə gedir. Təbii ki, səhəri biz əgər idmanla açarıqsa, xüsusilə bu hər hansı bir hərəkətli idman növü olarsa, dərinə getməyə ehtiyac yoxdur, yəni bir professional idman növləri olsa, sadəcə gəzərək məsələn, mən gəzirəm daha çox. Gəzdiyimiz zaman nə baş verir dostlar? Gəzdiyimiz zaman baş verir ki, artıq bizim qan dövrəmiz daha sürətli işləyir. Əhval ruhiyyəmiz qalxır. Biz bilirik ki, idman edəndə bunu artıq elmdə sübut edib ki, insanın beynində olan xoşbəxtlik hormonları deyilir, dopamin, serotonin, oksitokin və buna bənzərləri artır və insan istər-istəməz özünü çox pozitiv və məhsullar hiss edir. Bir bunun cəhəti bundan ibarət ki, bax, biz sağlamlıqdır, yəni gəzirik. İkincisi məsələ oldu ki, bizim əhvalımız artır. Üçüncü məsələ oldu ki, biz dinləmə edirik. İngilis dili qabiliyyətimizi inkişaf etdirdik. Və dediyim kimi, artıq sən səhərdən 2 saat bir dinləmə edərsənsə, təsəvvür edin ki, saat 9-da artıq sən evə qayıdırsan, artıq 2 saat dinləmə etmirsən. Əksər insanlar 3 saat 9-da yuxudan durmurlar. Bu artıq sənə günün digər hissələrini, yəni günorta və axşam saatlarını məhsullar keçirmək üçün bir stimul yaradır. Və həqiqətən də, baxın, kimlər ki işləyir səhər tezlərində bunu təsdiq edə bilərlər. Onlar deyirlər ki, Orxan müəllim, öncələr mən səhərlər durmurdum, bilir, onda dururdum, birdə dururdum və həmişə vaxtın azlığından şikayət edirdim. Amma indi mən səhər tezləndən dururam, belə baxanda çox az yatıram, amma kifayət qədər də vaxtım qalır gün ərzində. Çünki 2 saat sən əgər səhər dinləmə eləmirsənsə, ehtimal ki, gün orta saatlarında da aşağı-yuxarı 1 saat tapa bilərsən. Məsələn, avtobusda, əgər işə, hətta ki, universitetə gedirsənsə, keçirdiyin vaxt ola bilər, nahar fasiləsindəki vaxt ola bilər. Həmçinin də axşam. 1 saatdə axşam ayırsan, bu günün sonunda 4 saatlıq dinləmə deməkdir, dostlar. Bunu edən dostlar bu təsdiqləyirlər ki, yox, amma həqiqətən bu effektivdir. Amma səhər olmadığımız zaman insan biraz gec durduğu zaman, yəni təsəvvür edin ki, bədən tənbəldir, yəni idman etməmişsən, beyində o xoşbəxtlik hormonları yoxdur. Əksinə insan yuxudan duranda həmişə bir stresli olur. Bir digər gün ki, sənin o qayğıların sənin beynində olaraq durursan yuxudan. Ona görə bax, görürsünüz, mən başlamaq məsələsi çox önəmlidir səhərə. Ona görə, dostlar, bu məsələləri bir araya toplasaq, həqiqətən də həmçinin də mən sizə deyim ki, xeyli kitablar oxuyuram, bilirsiniz, orada uğur qazanmış insanların, necə deyərlər, ortaya qoyduğu formulaları izləyəndə görürsən ki, demək olar ki, onlar hamısını bir cəhət ortaq birləşdirirsə, o da hamısı səhər erkəndən dururlar və o, necə deyərlər, listlərində, o to-do list deyirlərdə etməli olacaq işlərin prioritet hissəsində mütləq şəkildə səhər aktivitələri var və gün ərzində görəcəkləri ən çətin işi səhərə saxlayırlar ki, onu günün birinci hissəsində görəndə artıq olan əhval ruhiyyəsi də çox super olur. Ona görə dostlar, mən sizə sadəcə deyərdim ki, bir test eləyəsiniz bir neçə gün. Əminəm ki, test eləyəcəyiniz sonra sizin xoşunuza gələcək. Bu artıq uzun müddət üçün sizdə bir vərdiş formalaşmasına zəmin yaradacaq. Hər birinizə uğurlar, sağ olun.